Bəzi adamlar şerri olmayan şerri də şer kimi qələmə verirlər. Nisbi məsələlərdə də bəzi işləri şer düşünürlər. Misal, təsəvvür edin, bəzi günləri şer adlandırırlar, nəhs adlandırırlar. Rəvayətdə keçir bir nəfər İmam Hadi əleyhissalamın yanına gəldi. Evdən çıxanda səfərə getmək istəyirdi adam. Evdən çıxanda qapını bağlayanda qapı barmağı nəzdi. Sonra gəldi ata minəndə paltarı ilişdi atın yəhərinə. Paltarında biraz dəli əmələ gəldi, paltar cırıldı. Sonra yenə istədi düşsün, baxsın, yıxıldı, çiyinə əzildi. Dedi, deyəsən, bugün mənə düşərli gün olmadı. Gəldi İmam Hadi əleyhissalamın yanına. Həzrətə ərz elədi ki, ağa, bugün nəhs gündür. Mən səfərə getmək istəyirdim, nəhs gündür. Ağa buyurdu ki, elə bir günün günahı nədir? Ma zəmbul yavum. Bu günün nə günahı var? Sənin əməllərinin nəticəsində belə olub. Sən diqqətli olsaydın, barmağın qapıda qalmazdı, misal. Əgər günah eləməsəydin, filan iş olmazdı. Səhlənkarlıq eləməsəydin, filan iş olmazdı. Bunlar sənin günahlarının, əməllərinin və səhlənkarlıqlarının nəticəsidir baş verən hadisələr. Yoxsa günün bir günahı yoxdur. Bəzən görsən, günlərə ad qoydular, 13 nəhs gündür. Məsələn, yəhudilərdən keçmə bir məsələdir bu. 13 nəhs gün kimi sayılır onlarda. Və İslam ümmətində də bəzi adamlar bunu nəhs gün kimi qələmə verirlər. O halda ki, 13 rəqəmi bizdə nəhs ola bilməz. Çünki İslam tarixində ilk iman gətirən şəxs Əli ibn Əbi Talibdir. Əli ibn Əbi Talib Rəcəbin 13-də dünyaya gəlib. O günü biz necə nəhs adlandıra bilərik? O halda ki, Əhl-i Beytin ən birincisi, Peyğəmbərə ən yaxın şəxsiyyət, Əli ibn Əbi Talib əleyhissalam birinci imam, 13 ayın 13-də dünyaya gəlib. Necə 13-ün nəhs adlandırmaq olar? Əlbəttə, bəzi adamlar ki, Əli ibn Əbi Talibi sevməyiblər, Həzrət Əmirə qarşı olublar və Həzrət Əmirdən onlara böyük zərbələr dəyib İslamın əvvəllərində. Onlar yəqin ki, o günü nəhs adlandıra bilərlər. Çünki Əli o gündə dünyaya gəlib. Bizim üçün o günlər bu günün başqa gündən heç bir fərqi yoxdur. Günlər eynidir. Həzrət İmam Sadiq əleyhissalam buyurur ki, həm İmam Hadi əleyhissalam həmən adamı buyurur ki, sən səfərə çıxmaq istəyirsənsə dua elə, sədəqə çıxard və yoluva davam elə, da günün adını qoyma, bugün nəhs gündür, bugün mən gedmirəm, çıxdım evdən, belə oldu. Bunlar yaxşı hallar deyil, yəni qəbul olunası hallar deyil. Amma İslam mənbələrində, mədənlərində, rivayi qaynaqlarımızda nəql olunur şər nədir, xeyir nədir, biz xeyrin nə olduqlarını vurguladıq. Şərri də xüsusi surətdə İslam mənbələrində açıqlayır. Məsələn, bir hədisdə keçir Əli ibn Əbi Talib əleyhissalamdan, şərrun nas, mən la yəqbul uzran nas. Bu bir hədisdir. Bir hədisdə də keçir ki, innə şərrə davvab indəllah əssum vəlbuk. Buyurur ki, İki dənə hədis oxuduq biz. Birincisində canlıların ən şərrisindən danışır. Çox maraqlıdır. Təsəvvür eləyin, bu aləmdə nə qədər canlı var? Dəvvab, yəni hərəkət eləyən canlı. Nə qədər canlılar var? Qurt canlıdır, ilan canlıdır. Bunların şərləri var da. Biz bunlardan şər görürük. Əlbəttə, o şər bizə nisbətdə şərdir, zərərdir. Onun özü üçün zərər deyil. Biz, məsələn, ilan Molavi Məsnəvidə deyir ki, Səhə üçün o məmatdır, ilanın zəhəri sənə dəyəndə səni öldürür, sən onu zərər adlandırırsan, şər adlandırırsan. O halda ki, onun özü üçün o həyatdır. Onun özünə nisbətdə həyatdır, sənə nisbətdə şərdir. Çox şeylər var, şər məsələsi bəzən nisbidir. Heç o şər deyil, biz ona şər adı qoyuruq. Bugün mən istəmirəm fəlsəfi cəhətdən şər mövzusuna girişək. Əslində, mənə xoşdur bunu şər məsələsini fəlsəfi cəhətdən açıqlamaq, çünki mənim elmi işimdə elə bu mövzu olub. Aləmdə olan şurur, şərrin Allah ədaləti ilə, Allahın varlığı ilə nisbəti filan onlara cavab vermişəm. Amma bugün biz istəyirik ziyarət-i camiyə kəbirədən bu məsələlər açıqlayaq və Əhl-i Beytin dilindən bu məsələlərə toxunaq. Mən bunun fəlsəfi yönünə toxunmaq istəmirəm, amma əziz izləyicilərimiz üçün maraqlı olsa bizə işarələr verərlər, biz onun fəlsəfəsini də açıqlayarıq.
Buyurur ki, bu canlıların içində biz şər adlandırdığımız, zərər adlandırdığımız, zərərli adlandırdığımız heyvanat falan var. Amma onlardan daha zərərli, bütün zərərlilərin içində, canlıların içində ən zərərlisi o insandır ki, haqqı danışmır. Haqq lazım olan yerdə ki, haqqı deməlidir, susur. Və özün lal və kar eləyib həqiqətlərin müqabilində. Deməli, rəvayətlərə görə bir adam əgər lazım olan yerdə susursa, o bir dənə qurdun zərərindən və şərrindən çoxdur onun şərri. Çox maraqlıdır. Təsəvvür eləyin, o bir söz var, ürəfadan birinin sözüdür. Deyir, elə bir zamanda sustun ki, bundan sonra bir ömür danışsın, mənasız görünəcək. Yəni, bəzən insan elə lazım olan yerdə bir kəlmə deməlidir, demir. Ondan sonra gəlir, deyir ki, nə lazım deyil. Yox, sən orada bir kəlmə deməliydin. Mənim haqqım zay olurdu orada. Səndən soruşdum, sən bir kəlmə danışmalıydın. Sən onu demədin. Bundan sonra bir ömür danışsın, mənə fayda verməz. Elə bir zamanda sustu. Ona görə buyurur, ən şər canlı, canlıların içində ən şərr olanı lazım olan vaxtı ki danışmalıdır, susan adamdır. Özün lal və kar eləyən adamdır. Ən zərərlilər bulardılar. Sonra başqa bir hədisdə Əli ibn Əbi Talib eləsindən buyurur, şərrun nas, mən la yəqbəli uzran nas. Bu insanların bir üzrü var. Adam bir günah elədi, yaxınlaşır sənə deyir ki, mənim bağışda. Bir səhv eləmişəm. O üzrü qəbul eləmək lazımdır. O üzrü qəbul eləməyən adam ən şərr adamdır. Ən pis adamdır. Hədis buyurur, yəni sən insanların üzrün qəbul eləməlisən. Və bir də üzr üçün gələn adam da üzrə doğru düzgün gəlməlidir. Əbu Zərlə Bilal gedirdilər, Bilal qara dərilidir. Əbu Zərlə Bilal gedirdilər, birdən aralarında söz çəp gəldi. Bilal bir zarafat elədi, bu bir zarafat elədi. Əbu Zər döndü ona dedi ki, sən nə deyirsən, yəbnə soğda, qara qadından doğulan, sən nə deyirsən? Qara anadan doğulmuşsan, Əbu Zər Peyğəmbərin o yaxşı səhabəsi idi. Peyğəmbərin Əbu Zərə buyurduğu xütbə, buyurduğu hədis, ürəfanın dilində ən kamil surətdə bəyan olunmuş hədisdir. Əbu Zər Peyğəmbərin sevimli səhabəsi idi, sevgili səhabəsi idi. Bu sözü dedi, özü də deyən kimi bildi ki, mən çox böyük səhv elədim. Dedi, Bilal, məni əff elə. Dedi, yox, sən mənim qardaşımsan, söz oldu, ağzından çıxdın, neynək? Dedi, yox, belə olmaz. Belə desün də bağışlamaqsan tam surətdə. Bilirəm, deyirsən qardaşımsan, amma qəlbimin bir dərinliyində bir ləkə qalıb bu sözdən. Pis elədim mən. Əgər həqiqətən mənim bağışlayırsansa, üzümü qoyacam torpağa. Ayağımı qoyacaqsan mənim üzümün bu tərəfinə. Orada mənə deyəcəksən ki, Əbu Zər, səni bağışladım. Əgər belə eləsin, bilərəm bağışlamışsan. Dedi, yox, bağışlamışam. Dedi, yox, belə elə. Mən səni incitdim, ax, incid məni səndə. Ondan sonra qoy, bərabərə qalaq. İnsan bağışlamaq və bağışlanmaq istəmək. Bunlar İslamda önəmli məsələlərdir. Biri-birin təhqir eləyib cəmiyyətin içində. Çəkilir, qırağa zəng gəlir, deyir, orada bir səhv söz dedim, məni bağışla. Bu bağışlamaq deyil, hətta o bağışlasa da, onun qəlbində bağışlamaq. Sən onu 100 nəfərin içində təhqir eləmsən. Ged 100 nəfərin içində ondan əff istə. Və çalış, Əl-Əl-Əsələm buyurur ki, mömin bir iş görmür ki, sonra üzr istəsin. Kamil mömindən söz gedir. Yəni, Əli özündən danışır burada. Bir iş görmürəm ki, sonra üzr istəyim. İndi birdən səhv elədin, üzr istəməyin də səhvin qədərində olsun. Səhvi necə cürətlə eləyirsən, üzr istəməyi də cürətlə elə. Hədis ona görə buyurur ki, şərrun nas mən la yəqbul uzran nas. Ən şərr adam, o adamdır ki, insanların üzrün qəbul eləməz. Bir hədis yenə də İmam Səccəd əleyhissalamdan keçir. Həzrət buyurur ki, məhşər günü, qiyamət günü, ərasat-ı məhşərdə birdən münadi gələr, nida eləyər, deyər, əynə əhlül fəzl. Təsəvvür edin, bütün insanlar dayanıblar, gözləyirlər ki, bizim hesab kitabımıza yetişsin Allah təbarək və teala. Birdən bir mələk çağırır bu insanların içindən əynə əhlül fəzl. Fəzl sahibləri, əhli fəzlardadırlar. Birdən bir qrup insan ayrılarlar bu cəmiyyətdən, çıxarlar kənara, mələk bunlara buyurar ki, siz gəlin daxil olun cənnətə, keçin cənnətə daxil olun. Maraqlı olar insanlar üçün, təsəvvür edin, bugünkü halda bir qrup cəmiyyət dayanıblar bir yerdə, birdən bunların içindən bəzilərini ayrılırlar, deyirlər, gəlin əhli fəzl, gəlin keçin. Biri soruşar, siz nə inəmişsiniz ki, əhli fəzilsiz? Sizin maza fəaltun, nə iş görmüşsünüz, sizə əhli fəzil adı qoyublar? Deyir, onlar deyərlər ki, biz üç dənə iş görmüşük həyatımızda.
üç işi heç tərk etməzdik. Onlardan biri budur ki, nəsiluma qatana. Hər kim bizi ilə əlaqəsini kəsərdi, biz gedərdik o ilə birləşərdik. Kim istəyərdi bizi ilə əlaqəsini kəssin, biz bir yol tapardıq deyərdik, niyə bir-birimizlə əlaqəmizi kəsək? Gə barışaq. Barışmaq üçün yol axtarardıq. Bu Allahın xüsusiyyətidir ya. Allah təbarək və təala buyurur ki, Ramazan mənim o barışmaq üçün fürsətlərimdən biridir. Bunu yandırmayın, bu fürsəti çalışın. Bu fürsətə qədər nə qədər günahlar eləmsə, bu fürsətdir, gəlin mənə tərəf. Buyurur, əhl-i fəzlin xüsusiyyəti budur ki, biri bizi ilə qəti əlaqə eləsə, irtibatın əlaqəsini kəssə, biz o ilə birləşərik. Bir yol tapardıq, bir yolla ona birləşək. Biri əlaqəsini kəsib, bəzi işlər olub, məsələn, bilirsən, səhv eləyib, gedib, amma indi yol axtarır gəlməyə. Əhl-i fəzlin xüsusiyyəti budur ki, ona bir yol açsın, desin, gəl. Ağuş atsın, bir qucaq atsın ki, gəl, sən bağışlayın. Deyir, biz bunu eləyik. Sonra buyurur ki, no timən həramənə. Bəzən görürsən, biri sənə verməz, bir şey istəyərsən verməz. Amma deyir, biz ona əta eləyərdik. O bizdən kəsərdi, amma biz əta eləyərdik. O bizdən istədiyimizi verməzdi, da biz onu saxlamazdıq. Səndə olanda mən gəlmişdim, verməmişdim, indi sən gəlmirsən, mən də vermirəm. Fəzilətli adamların, kişilərin işi belə deyil. Əhl-i fəzl, onlar verməyiblərsə də sən onlara əta eləyərsən. Sonra buyurur ki, üçüncü xüsusiyyətimiz belə idi ki, وَتَعْفُوا أَمَّنْ زَلَمَنَا Kim bizə zülm eləyərdisə, biz onun günahından keçərdik, onu əff eləyərdik, bağışlayardıq. Fəzilətli kişilərin xüsusiyyətlərindən üçüncüsü də budur. Ona görə ərəsat-ı məhşərdə bütün insanlar hesab-kitab üçün, sorğu-sual üçün növbədə dayananda, Hesab kitab üçün dayananda mələk bunları çağırar, əhl-i fəzl, gəlin daxil olun cənnətə. Bizdə bu xüsusiyyət olduğuna görə Allah bizi oradan ayırır və cənnətə daxil eləyir. Həzrət İmam Sadiq əleyhissalam gəldi məscidə, gördü bir nəfər ibadət eləyir. Həzrət də bir qırağda dayandı, başladı namazını qılmağa. Bu adam namazı qıldı, sonra biraz yatdı məsciddə, dincəldi, istirahət elədi. Sonra durdu ayılandan sonra zahirən bunun bir pul kisəsi var imiş, içində də 1000 dinar pul var imiş. Baxdı, gördü ki, bunun pul kisəsi yoxdur. Həzrət İmam Sadiq əleyhissalam da ibadət edirdi, namaz qılırdı. Bu döndü İmam Sadiq əleyhissalamın üstünə, dedi, ya yuharracul, ey kişi, sən mənim pulumu oğurramsan, pulumu götürmüsən. Bilmir bu İmam Sadiqdir, tanımır. Özü də qonaqdır, məsciddə dincəlir. Zahirən bu adamın İmam Sadiq əleyhissalam məscidə gəlməmişdən qabaq, bu adam dostları ilə məsciddəymiş. Bunun dostları gedəndə bunun pulunu götürərlər, gedərlər. Bu bilməz, buna da deməzdir. Gedərlər harda bunu gözləyəcəklər həmən yerə, bu da ibadət eləyər, biraz dincələr, gedər onlara qoşular və İmam Sadiq əleyhissalamı burada tənqid eləyər. Həzrət baxar, görər ki, bu mənə yapışıb, Həzrət deyər ki, bizdən kiminsə malını götürmək bəridir, biz bu işləri görmərik. Amma sən əgər yoldasan, musafirsən, pula ehtiyacın varsa, indi sən yolda qalarsan filan, mən sənə 1000 dinar verərəm. Həzrət buna 1000 dinar verər. Bu adam da, yox, mənim haqqımdır filan, biraz deyinə-deyinə 1000 dinarı da alar, çıxar, gedər. Gedər dostlarına çatanda, Deyərlər, niyə gec gəldin? Deyər, biri ilə məsciddə sözüm oldu, pulumu oğurramışdı. Bunlar deyərlər, nə pul oğurramışdı? Deyər, mənim 1000 dinarım var idi kisəmdə, onu oğurramışdı. Bunlar çıxardarlar, bu pulu biz götürmüşük. Səninlə biz zarafat elədik, istədiyi biraz gəzəsən, eləyəsən, bu 1000 dinarım buradadır, sən adamın niyə ittiham eləmsən? Durarlar bir yerdə, gələrlər. Gələrlər, biri də Həzrəti tanıyar. Başlayar ağlamağa. Buna da deyər ki, sən bilirsən, bu Cəfər ibn-i Muhammeddir, İmam Sadiqdir, bu Peyğəmbərin balasıdır, Allahın höccətidir, sən nə eləmsən? Bu adam da ağlaya-ağlaya deyər, ağa, məni əff elə, pulu da çıxardar ağaya qaytarsın, ağa deyər ki, yox, sən bizi tanımırdın, hələ tanımamısan, tanısaydın yenə o pul məsələsinə qayıtmazdın, biz verdiyimizi geri almarıq, hələ tanımamısan, üzr istəməyə gəlmirsən, amma hələ tanımamısan ki, biz kimik, biz birinə bir şey əta eləsük, onu geri almarıq. Və biri bizdən alsa, bizə verməsə, biz ona əta eləyərik. Biri bizi ilə irtibatını kəssə, biz onun irtibatımızı kəsmərik və biz sənə dua eləyərik. Üzrün qəbul eləyir,
kim bizdən üzr istəməyə gəlsə, biz onun üzrünü qəbul eləyərik və ona dua eləyərik. Yəni, insanların üzr qəbul eləməsi Əhl-i Beytdən öyrənilməlidir. Buyurur ki, ən şərr adamlar o adamlardır ki, onlar başqalarının üzrünü qəbul eləmirlər. Üzrü qəbul eləmək xeyir nişanələrindəndir. Rəvayətdə var ki, İmam Kazım əleyhissalamın bir bağı var idi. Həzrət Kazım əleyhissalam, fəhlələr gəlmişdilər, ağıya köməkliyə eləyirdilər. Bu bağın meyvələrini dərirdilər. Həzrət də buyurur ki, bu da var İmam Sadiq əleyhissalamdan, nəhən nəbi ənil həsad fəlləyl. Buyurur ki, Həzrəti Peyğəmbər İmam Sadiq əleyhissalam buyurur, gecə bağı dərməkdən insanları nəhy eləyirdi. Bir bağımız var, deyirdi, bağı gecə dərməyin meyvəsini, günüz dərin. Niyə? Çünki deyir, gecə dərsiz, birdən yoxsullar görməzdər sən bağı dərirsən. Günüz dərin qoy, yoxsullar gəlsinlər, ehtiyacları qədərində götürsünlər, səndən alsınlar. İndi günüz idi, Həzrət yığmışdı, fəhlələr gəlmişdilər, bağı dərirdilər. Birdən Həzrətin yaxınlarından biri gəldi, dedi ki, Ağacan İmam Kazım əleyhissalama, Ağacan bir nəfər o fəhlələrdən biri meyvələrdən dərir, bir dənə balaca kisiyə atır və kisələrlə götürür onu hasardan atır çölə. İstədim ona bir söz deyəm, dedim sonra siz eşidərsiniz, narahat olarsınız. İstədim özünüzə deyəm. Al buyurdu ki, onu çağır gəlsin bura. Adam gəldi, Həzrət oyla ikisi oturdular bir yerdə, xəlvətdə. Həzrət ona buyurdu ki, sən niyə belə eləyirsən? Əgər ehtiyacın var, biz sənə pul verək, bağdan dərirsən, götür nə qədər istəyirsən. Niyə belə eləyirsən? Deyir, ehtiyacım yoxdur, sadəcə həvəsimdən belə eləyirəm. Səbəbsizdir, yəni mənim buna ehtiyacım yoxdur. Bir əyləncə məqsədi ilə belə elədim, dedim, biraz uğurlayım bu bağdan. Bəzi adamlar var da belə, şeytan onları xəstələndirir, nəfs onları xəstələndirir, belə eləyirlər. Həzrət buyurdu ki, belə eləmə. Dedi, ağa, mənim bağışda, üzrümü qəbul elə. İcazə ver, mən burada işləyim, davam eləyim. Buyur. Yəni, insan belə rəftar eləməlidir. Bəzən biri, məsələn, Allahın bir heyvanıdır, gəlib heyvan bir dənə toğu aparıb, məsələn, onu bir hala salırlar, onu öldürmək də olar, məsələn, amma onu bir hala salırlar, insana yaraşmayan xüsusiyyətlərlə rəftar edirlər, yaxud biri bir dənə sosial şəbəkələrə çəkirlər, qoyurlar, biri bir yerdən bir çörək götürmüşdü, onu çəkmişdilər, qoymuşdular sosial şəbəkələrə ki, bu uğurluq eləyib, dükanımdan kameranı çıxardı, qoyurlar. Bunlar yaxşı işlər deyil. İnsanı bu formada cəzalandırmaq yaxşı iş deyil. Sən onu xəlvətdə tənbih elə, başa sal, bəlkə ehtiyacı var insanın ehtiyacından eləyir, doğru düzgün surətdə başa sal. Amma bunu bu formada insanların abrını aparmaq, bu formada eləmək Əhl-i Beytin xüsusiyyatı deyildir. Əhl-i Beyt ona buyurur ki, İmam Kazım eləsə, əgər ehtiyacın varsa, mən sənə yardım eləyim. Deyir, xeyr ağa, mən səhv eləmişəm, mən bağışda və icazə ver, mən burada davam eləyim. Ağa ona icazə verir, o da başlayır orada davam eləmək. Əhl-i Beyt bu formada insanların üzrünü qəbul eləyərdilər. Şərr adam üzrü də qəbul eləməz. Hacı zəhmət olmasa bizə məlumat verərdiniz ki, şər insanın xüsusiyyətləri hansılardır? Rəvayətlərdə şər insan hansı xüsusiyyətlərlə bizə tanıtdırılmışdır? Rəvayətlərdə şər adamlar üçün müxtəlif xüsusiyyətlər qeyd olunur. Əgər biz o xüsusiyyətlərə baxsaq, cəmiyyətdə şər insanları tanıya bilərik, təşxis verə bilərik. Bir rəvayətdə keçir ki, şərrun nas mən kana muttəbəən ən uyubən nas. Bizdə insanlar eyb barəsində iki formada olurlar. Bəzi insanlar var, eybi aradan aparmaq üçün deyir adama. Bəzi adamlar var, eyb axtarandılar. Yəni, eyb axtaranla eyb aradan aparan adamlar fərqlidir. Dində eyb axtarmaq, kiminsə eybini axtarmaq günahdır. Amma kiminsə eybin aradan aparmaq savabdır. Peyğəmbər buyurur ki, Əhəbbu ixvanu iləyyə mən əhda iləyyə uyubi. Mənim, İmam Sadiq ə.səlam nəql edir bu hədisi, mənim ən gözəl qardaşım, sevimli qardaşım mənim eybimi mənə hədiyə eləyəndir. Yəni, bir nəfər adam əgər mənim eybimi mənə hədiyə eləsə, o mənim mən sevimli qardaşımdır. Hədiyə insana veriləndə necə olar? Hədiyə veriləndə insan sevinməlidir, alan adam, düzdür. İndi deyir, eybi ona elə verməlisən ki, o sevinsin. Yəni, eybi ona elə deməməlisən ki, o incisin.
Elə deməlisən ki, o sevmesin. Misal, bir nəfər adam birinin qeybətini eləmişdi, bir Arifin, bir həkimin qeybətini eləmişdilər. Bu Arif götürür, yaxşı bir kilo xurma alır, bir dənə məktub yazır üstünə, yazır ki, filan kəs, Allahın salamı olsun üzərimə, Allah sənə bağışlasın, sən mənim qeybətimi eləmsən. Mən də səni bağışlayıram, əff eləyirəm. İstədim ki, bunu sənə hədiyə eləyəm bir xurma ilə bərabər. Yəni, bir nəfər insana eybin bu formada ona hədiyə göndərərək, o açıb xurmanı görüb sevinir, sağ olsun filan kəs mənə hədiyə, sonra da görür ki, məni halal da eləyib, hədiyə də göndərib mənə. Bu formada əgər insanların eybi onlara deyilərsə, artıq onlar o eybi aradan apararlar. Bir də var ki, sən onun eybini axtarasan, tapasan, cəmiyyət arasında danışasan. Hədis buyurur ki, şərrun nas, ən şərr adam o adamdır ki, insanların eybini axtarsın və o eybləri faş eləsin, atsın. Dində bu bəyənilməyən məsələdir. Rəvayətdə keçir ki, sədiqükə mən nəhakə və ədubükə mən əğrakə. Yəni, sənin dostun o adamdır ki, səni pis işlərdən çəkindirsin, sənin düşmənin o adamdır ki, sənin pis işlərini də yaxşı kimi göstərsin. Bəzən görsən, iki nəfər bir-birini oturur, durur. Misal, həkim yazıb birinə siqaret çəkmək ziyandır. O dost odur ki, buna desin ki, bu sənə ziyandır, bunu eləmə. Bu eyibdir, sənə olmaz, bunu eləmə. Bir də var ki, biri deyir ki, çəki bir şey olmaz, bir dənə siqaretdir, nə olacaq? Deyir, sənin eyibini sənə deyən adam sənin düşmənin deyil, dostundur. Düşmən əslində o adamdır ki, sənin eyibini çalışır sənə gözəlliyi kimi göstərsin və səni qoymur o eyibdən ayrılmağa. Bir də bu eyb demək məsələlərində çalışmaq lazımdır ki, eybi cəmaatın içində deməyəsən insanlara, nəsihət eləməyəsən. Şərr adamın xüsusiyyəti budur ki, insanların içində kimisə nəsihət eləyər. Xeyirli adamlar insanların mələk amda, ümumi insanların göz qabağında nəsihət eləməz. Rəvayətdə keçir ki, nəs hökə beynəl mələ təqrih. İnsanların ümumi göz qabağında kimisə durub nəsihət eləyirsənsə, əslində o nəsihət deyil. O, əslində ona qarşı tənqiddir, onu təhqir eləməkdir, onu kiçildməkdir. Yəni, insanlara əgər istəyirsənsə, eybin deyəsən, onlara təklidə o eybi demək lazımdır. Şərr adamlar, pis adamlar insanların içində adamı təhqir eləyərlər, danlayarlar və onun eybin deyərlər. Bəzi adamlar da bilmədən, hətta Huneyn savaşında İslam Peyğəmbəri qənimətləri bölürdü. Bir nəfər orada gəlir, deyir ki, ya Rasulallah, edil, edil, ey Allahın Peyğəmbəri, ədalətli ol, ədalətlə böl. Peyğəmbərə deyir, güya bu Peyğəmbərə yol göstərir. İslam Peyğəmbəri buyurur ona, vəy həkə, vay olsun sənə, inləm ədəl, mən yədəl. Əgər mən ədalətli olmayacamsa, kim ədalətli olacaq? Mən ədaləti yaymaq üçün gəlmişəm. Bəzi adamlar bilmirdilər bunu. Süfyan-ı Suri İmam Sadiq əleyhissalamı görür, həzrət oturub mərkəbin üstündə, atın üstündə və gözəl geyimdədir. Süfyan ona deyir ki, ağa, sizin bu formada gözəl geyinməyiniz biraz elə bil dini şüunatla uyğun gəlmir. Həzrət buyurur ki, Süfyan, niyə belə düşünürsən? Deyir, çünki sizin babanız Əli ibn Əbi Talib belə geyinmirdi. Həzrət ona buyurur ki, Süfyan-ı Suri, Əlinin zamanı ilə mənim zamanım ayrıdır. Bu bir. İkincisi, Əli xəlifə idi. Əli ibn Əbi Talib əleyhissalam, zimam-ı umur onun əlində idi. Bu, İmam Sadiqin sözü deyil, bu tarixçilərin sözüdür. Yəni, Əli ibn Əbi Talib əleyhissalam xəlifə idi. Həzrət buyururdu ki, əgər bir xəlifənin xilafət elədiyi ölkədə bir nəfər adam ac yatarsa, xəlifə tox yatarsa, ədalətsizdir. Ədalətsiz davranıb. Yəni, Əli xəlifə olduğuna görə bütün insanların məsuliyyəti onun üstündə idi. Amma İmam Sadiq əleyhissalam xilafət kürsüsünə oturmayıb. Allahın höccətidir. Amma xilafət İmam Sadiqin zamanında başqa adamlarda idi. Əli ibn Əbi Talibin zamanında Əli həm höccət idi, həm xəlifə idi. Xilafət də onda idi. Və bir də buyurur ki, Əli ibn Əbi Talib əleyhissalamın zamanında insanların yaşayışı belə idi. Peyğəmbər səhabələri sulələrdə yaşayırdılar. Ev yox idi bəzən. Hətta ev yox idi. İnsanlar alaçıqlarda yaşayırdılar, çətinliklərdə yaşayırdılar. O zamanla sən bu zamanı bir eləmə. Bu günləri İmam Sadiq əleyhissalam incəliyə toxunur. Deyir, Süfyan-ı Suri, əgər mən bugün Əlinin zamanında Əlinin geyimdiyi geyimi geysəm, o mənə şöhrət libası olar.
şöhrət libası geymək haramdır da, bilirsiniz. Əgər bir nəfər adam şöhrət libası geysə, bütün cəmiyyətdən seçilsə, oturduğu cəmiyyətdə onu barmaqla göstərsələr, onun paltarına bax, o artıq şöhrət libasıdır. Şöhrət libası həmişə yaxşılığa tərəf deyil. Bəzən şöhrət libası ucuz libas giyərsən, dərviş libası giyərsən, özünü cəmiyyətdən ayırmaq üçün. Seçmək için orada da cemaat bakarlar, sənin barmağla göstər, bunun təqvasına bak, bunun geyiminə bak, o sənə şöhrət libası olar. İmam Sadiq Əleyhisselam buyurur, bugün mən Əli ibn Əbi Talibin geyindiyi kimi geyinsəm, bu mənə şöhrət libası olar. Doğru düzgün geyim olmaz. Yəni, bəzi adamlar bilmədən dururdular bu formada, hətta Əhl-i Beytə, hətta Peyğəmbərə ərz elədim də, edil, Peyğəmbərə deyirdilər, ədalətlə rəftar ilə. Bunlar doğru düzgün deyil. Hətta İmam Baqir Əleyhisselam bağda işləyirdi. Biri gəldi, dedi ki, ağa, sən niyə işləyirsən? Həzrətə deyir, sənin işləməyin düz deyil. Sən Allahın höccətisən. Həzrət buyurur ki, nə olsun mən Allahın höccətiyəm? Mən ailəmi, uşağımı dolandırmaq üçün işləməliyəm, çalışmalıyam, ailə uşağım üçün halal ruzi qazanmalıyam. Bəzən dururdular, yəni demək istəyirəm, Əhl-i Beytə belə etiraz eləyirdilər. Peyğəmbərə belə deyirdilər ki, belə elə ya Rasulullah. İndi bugün dururlar, möminlərə qarşı eyib tuturlar, belə deyirlər. Ruhaniyyətə qarşı eyib tuturlar, belə deyirlər. Bunlarının doğru düzgün surətdə rəftar eləmək lazımdır. Və o adamlar ki, bu formada eləyərlər, hədis onları şərr adlandırır. Hədis buyurur ki, onlar şərr insanlardır. Başqa bir rəvayətdə də keçir, şərrun nas mən la yəcdənibil xiyanə. Bu çox önəmli məsələdir. Ən şərr adam xəyanətkar adamlardır. Xəyanətkar adamlar şərr adamlardır. Rəvayət istəyir insanlar xəyanətdən uzaq olsunlar. Xəyanətkarlıq İslamda ən bəyənilməyən məsələdir. Bir şairlərdən birinin bir sözü var. Deyir, hər koca məhrəm şodi, dəst-dəst xəyanət bazdar. Çe bəsa məhrəm ki, va yek nöqtə mücrim mişəvəd. Ərəb dili bilənlər bilirlər. Ərəb dilində mim, ha, ra, mim. Məhrəm, yəni sirdaş. Sənin sirdaşı var, deyilir məhrəm, sir yoldaşın. Əgər həmən mim, ha, ra, mim, hasının altına bir dənə nöqtə qoysun, o olar mücrim. Ərəb dilində məhrəm sözü, mücrim sözü ilə eyni yazılır. Amma biri sirdaş deməkdir, biri xəyanətkar, cinayətkar deməkdir. Bir dənə nöqtə ilə fərqlənir. Deyir, harada sənin kiməsə sirdaş oldun, orada özvü qoru. Çünki sirdaşla xəyanətkarın arasındakı fərq bir dənə nöqtədir. Diqqətli ol, balaca bir səhvlə xəyanətkar ola bilərsən. Dünən sirdaş olduğun adama bugün xəyanətkar ola bilərsən. Yəni, hər kim səni özünə sir yoldaşı elədi, onun sirrini heç yerdə açma. Deyir, biri birinə sirrin demişdi. Demək istəyirdi. İndi Ramazan ayıdır da, insanlar yorulurlar. Bəzən məsələləri demək də lazımdır. Bir nəfərin bir sirri var idi. Bölüşmək istəyirdi birinə. Dostlarından birinə dedi, gecədək, ona apardı kəndin qırağında bir bulaq var idi, bulaq başı. Apardı orada, ona sirri danışdı. Dedi, səndən istəyirəm ki, burada qalsın. Heç kim demə, heç kim bilməsin. Dedi, yaxşı. Səhər adam çıxdı kəndə, gördü bütün abadı, bütün kənd hamısı bilir. Buna deyirlər filan, götürdü yenə həmən adamı, gətirdi ora bulağın başına, dedi ki, mən sənə dedim axı burada qalsın, dedi, vallah burdan çıxmayıb, kimə demək istəyirdim, gətirdim burada deyirdim, sən mənə tapşırmışdın burada qalsın, burdan çıxmayıb, belə ki, hamısına burada deyirdim. İndi bəzi adamlar var, sirdaşlıqları belədir, din deyir ki, belə eləməyin. Hər yerdə sirdaş olduz, xəyanətkar olmayın, heç kimi sirrin faş eləməyin. Sonra buyurur, şərrun nas mən bayə axirətəhu bi dünyah. İnsanların ən şərri o adamdır ki, axirətin dünyasına sata. Heç nəyə. Hələ bundan da şərri o adamdır ki, axirətin başqasının dünyasına sata. Öz axirətin başqasının dünyasına sata. Əmr ibn As dünyadan gedirdi, İbn Abbas deyir, onun yanındaydım dünyadan gedəndə. Bir dua oxuyurdu, deyirdi, ilahi, məni bağışda Allaha deyirdi, sən mənə nə əmr elədinsə, mən əmrivə qarşı çıxdım, nəydən məni çəkindirdinsə, onu yerinə yetirdim, özü deyir can verən halda. Amma ilahi, mən ahirətimi dünyama satdım, ahirətimi satdım dünyama, düz eləmədim, dünyamı da doğru düzgün düzəldə bilmədim, bütün ahirətimi yandırdım, əldən verdim, amma dünyamı da abad eləyə bilmədim.
Əmirasın da dünyasının qazanması onun ömrünün sonlarında oldu da, yaşlı vaxtlarında oldu. Deyir, cavanlığımdan axirətimi yandıra-yandıra gəldim, dünyaya da axırda yetişdim biraz. O da mənə vəfa eləmədi, səhv elədim. Orada başa düşmüşdü ki, səhv eləmişəm. Kaş hələ orada səhvin də tam başa düşməmişdi. Əmiras deyirdi ki, əgər dünyamı tam abad eləyə bilsəydim, əvvəldən dünyam olsaydı, bu qədər narahat olmazdım, axirətim yansaydı da. Hələ orada da başa düşməmişdi. Həzrət buyurur ki, şərrun nas mən baya axirətuhu bi dünya. Ən şərr adam odur ki, insanların ən şərri, ən zərərlisi odur ki, öz axirətin dünyasına dəyişə, dünyasına sata və bəzən də insan öz axirətin başqasının dünyasına sata. Kimsə 5 manat pul qazanacaq, bu gəlib imanını yandırır burada. Allah and verir izzət və cəlalına. Bizi ahiretimizi dünyamıza satanlardan qərar verməsin. Rəbbim bizi dünya və ahirətdə şərr insanların şərrindən məhfuz eləsin. Allah bizi xeyirli insanlardan qərar versin. Allah bu ayı cümləmizə mübarək eləsin. Allahın verirəm izzət və cəlalına. Dünyanın hər yerində İslam'a xidmət eləyənlər var. Bu ayın ehtiramına onları mənsur və müvəffəq qərar versin inşallah.